sahilində bir çox ərazilərdə insanların sərbəst şəkildə çimərliyə daxil olub. İstirahət etmələrinə maneə törədən, illər öncə inşa edilən obyektlərin, eləcə də hasarların söküntü işləri davam etdirilir. Qeyd edək ki, hal-hazırda biz Xəzər rayonunun Buzovna çimərliyə ərazisindəyik. Söküntü işləri burada davam etdirilir. İllərdir fəaliyyət göstərən, çimərlikdən bir neçə metr məsafədə yerləşən məşhur Sherlock's restoranı artıq sökülüb.